Bugün UEFA Avropa Ligasının qrup mərhələsinin püş çatma mərasimi keçiriləcək. Monakodakı tədbirdə Qarabağında rəqibləri müəyyənləşəcək. Ağdam klubu bu dəfə 3-cü səbətdə yer alacaq. Avroliqanın bu dəfəki püş çatma mərasimində ilk dəfə Azərbaycanlı səfirdə iştirak edəcək. Söhbət Vəli Qasımovdan gedir. Belə ki, 2018-2019 mövsümündə Avropa Ligasının finalı Bakı Olimpiya stadionunda keçiriləcəyindən, Qasımovda püş çatma zamanı səhnədə olacaq. Qeyd edək ki, püş çatmadan öncə 48 komanda 4 səbətə bölünüb. Yeni nəsil şəxsiyyət vəsiqəsi İlham Əliyevə təqdim edildi. Sentyabrın 1-dən Azərbaycanda yeni nəsil elektron şəxsiyyət vəsiqələrinin tətbiqinə başlanır. Oxun Ötə az xəbər verir ki, Azərbaycan Respublikası vətəndaşının biometrik göstəricilərini özündə əks etdirən bir nömrəli elektron şəxsiyyət vəsiqəsi avqustun 31-də Prezident İlham Əliyevə təqdim olunub. Dövlətimizin başçısı şəxsiyyət vəsiqəsi üçün foto çəkdirib. Prezident İlham Əliyev elektron imza qoyub. Bir nömrəli elektron şəxsiyyət vəsiqəsi dövlətimizin başçısına təqdim olunub. Daxili İşlər Naziri Ramil Usubov və İqtisadiyyat Naziri Şahin Mustafayev elektron şəxsiyyət vəsiqəsinin hazırlanması və vətəndaşlara verilməsi ilə bağlı Prezident İlham Əliyevə məlumat veriblər. Qeyd edək ki, yeni nəsil şəxsiyyət vəsiqələri təhlükəsizlik nöqteyi nəzərdən köhnə vəsiqələrdən daha təkmil olacaq. Bu vəsiqələrə vətəndaşın yaşayış yeri üzrə qeydiyyatı, ailə vəziyyəti haqqında məlumatlar, habelə şəxsiyyət vəsiqəsi sahibinin biometrik fotosu və digər fərdi göstəriciləri özündə birləşdirən elektron daşıyıcı çip yerləşdiriləcək. Bütün parametrlərə cavab verən, saxtalaşdırılmanın qarşısının alındığı, məlumatların elektronlaşdırıldığı yeni nəsil şəxsiyyət vəsiqələri üçün vətəndaşlar bütün ərazi polis orqanlarına və asan xidmət mərkəzlərinə müraciət edə bilərlər. Şəxsiyyət vəsiqələrinin çapı isə Daxili İşlər Nazirliyinin 10 regional mərkəzində və 2 asan xidmət mərkəzində həyata keçiriləcək. Azərbaycan Respublikası vətəndaşının biometrik göstəricilərini özündə əks etdirən bir nömrəli yeni nəsil şəxsiyyət vəsiqəsi avqustun 31-də Prezident İlham Əliyevə təqdim olunub. Oxun Ötə azın xəbərinə görə, bu barədə məlumatı dövlət başçısının rəsmi saytı yayıb. Səfər Əbiyevin elə fotoları yayıldı ki, şok olacaqsınız. AE24.az MDB Müdafiə Nazirlərinin 2003-cü ilə keçirilən toplantısının məxfi fotolarını əldə edib. Sözü gedən dövrdə Azərbaycanın müdafiə sektoruna cavabdeh şəxs General-Leytenant Səfər Əbiyev ölkəni tədbirdə təmsil edir. Düşməni, Ermənistanı isə dövrün Milli Müdafiə Şurasının rəhbəri, Ermənistanın eks-prezident Serj Sarkisyan təmsil edir. Fotolardan ortaya çıxan mənzərə isə çox üzücüdür. Sarkisyan Xocalı qətli amında və Qarabağ müharibəsindəki cinayətləri sübut edilmiş şəxsdir. İkincisi, döyüşçünün bir diplomatdan daha artıq incə, üzü gülər davranması da absurddur.